Adım Mehrəlidir. Mehrəli dayı. Mehrəli. Neçə yaşın var dayı? 82 yaş, 83-ə girmişəm. 83 yaşı. 83 yaşı var dayımızın. Maşallah. Hə, Nədir ki? maşallah, sağlam qalmısınız. Bu Allah'a uzun uzun yaşamağın sirrini deyin də bizə də, cavanlara. Ha, uzun uzun yaşamağın sirri ancaq az yeməkdən, az yatmaqdandır. Gördünüz dostlar, az yemək, az yatmaq. Az yemək, az yatmaq, Az Bu yemək, cinsi az əlaqə yatmaq məsələsi. və başa düşürsən, cinsi əlaqə. həftədə neçə dəfə? Haftada bir dəfə. Özü də lazımdırsa, əgər səndə gözəl övlad sənə lazımdırsa, bilikli övlad sənə lazımdırsa, əgər fərasatlı övlad sənə lazımdırsa, dahi sənə lazımdırsa, həmişə saat 3-dən o tərəfə, saat 4 arasına qədər Gecə. Cinsi əlaqə saxlamalısan. Gecə. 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 Gör sənə nə deyirəm. Sən sual versən, mən Hə, də yox, cavab yox, verərəm. demə, deyin, deyin. Əgər gözəl övlad istəyirsənsə, fərasətli uşaq istəyirsənsə, bilikli uşaq istəyirsənsə, gözəl, mehriban qız olsun və yaxud olasın istəyirsənsə, onun vaxtı odur. Sirri nədir bunun? Hə? Sirri nədir? Mənim adım Yox, yox, sirri nədir? Bunun sirri nədir? Uşaq niyə elə güclü olur o vaxtda? Ona görə o Quran-ı Kərimdə belə buyurub, belə vəsiyyət edib. Ki gecə. Bəli, bəli, belə vəsiyyət edib ki, əgər dahi istəyirsinizsə, Bəli. dahi uşaq istəyirsinizsə, gözəl, fərasətli, demək dünya görüş istəyirsənsə.